Həmin ərazilər xəritədə dəqiqləşdirilməlidir. Bundan sonra infrastrukturun yenidən qurulması işlərinə başlanılacaq. Delimitasiya üçün hüquqi əsası olan və hər iki tərəf üçün məqbul xəritələr seçilməlidir. Bəli, qeyd elədi ki, hər iki tərəf üçün məqbul bir məsələ seçilməlidir, daha doğrusu xəritələr seçilməlidir. Bugün bizim üçün əsas hansı xəritədir də tam olaraq Azərbaycan bunu müəyyənləşdirməkdə çətinlik çəkir. Çünki Ermənistan istəyir ki, gah 70-ci il xəritələrinə istinad olunsun, gah Almatı bəyannaməsinə əsasən 1991-ci ildən sonraki proseslərə nəzər yetirsin. Azərbaycan üçün hansı daha məqbuldur deyə düşünürsünüz? Yəni, əslində delimitasiya prosesi necə aparılmalıdır. Bildiyiniz kimi bu məsələ ilə bağlı Cənab Prezident elə sizin də iştirakınızla yanvar ayının 10-da yerli televiziya kanallarına müsahibəsi zamanı bununla bağlı həm Azərbaycan rəsmi mövqeyini izah eləmişdi və eyni zamanda daha dolğun ola biləcək variantlar sadalamışdı. Burada tarixi yanaşmadan məhz Azərbaycan Xalq Cümhuriyyətinin sərhədlərindən istinad olunması göstərilmişdi ki, bu xəritəyə üstünlük verilə bilər. Mən hesab edirəm ki, bu xəritə o zaman Azərbaycan tərəfindən israrla gündəmə gətiriləcək ki, Ermənistan Qərbi Azərbaycanlı soydaşlarımızın öz doğma yurtlarına qayıtmasına şərait yaratmaq istəməyəcək və o cümlədən Zəngəzur dəhlizindən Azərbaycandan Azərbaycana prinsipinə, yəni heç bir kömrük yoxlaması olmadan Azərbaycanın əsas hissəsindən Naxçıvana gediş-gəlişi problem yaratmayacaq təqdirdə Azərbaycan Almata sülh müqaviləsində etiva olunmuş sərhədləri, yəni bu sərhədlər 91-ci ildə BMT-də Azərbaycanın və Ermənistanın süveren dövlət kimi tanındığı ərazilər çərçivəsində qəbul oluna bilər. Yox, əgər Ermənistan özünü yenidən belə deyək də cığal bir vəziyyətə gətirəcəksə, danışıqlar prosesinə problemlər yaradacaqsa, o zaman həm Azərbaycanın konstitusiya haqqında, daha doğrusu konstitusiyasında, müstəqillik haqqında bəyannamədə etiva olunduğu kimi Xalq Cümhuriyyətinin varisi olması, həm də Ermənistanın özünün də bilirsiniz ki, hazır ki, konstitusiyasında istinad elədiyi müstəqillik haqqında bəyannamədə təkcə Azərbaycana və qardaş Türkiyə ərazi iddiası öz əksini tapıb, həm də o sənəddə 20-ci ildə mövcud olmuş Erməni Respublikasının varisi olduğu ifadə olunubdur. Və belə olan halda sual yaranır ki, söhbət hansı dövlətin varisindən gedir və o dövlət deyəndə ilk növbədə göz önünə gələcək o dövlətin sərhədləri daxilində olan xəritəsi olur. Və bu zaman Ermənistan tərəfi heç də bu məsələdə uduşlu olmadığına görə çalışır ki, sizin də qeyd elədiyiniz kimi 70-ci illərin və yaxud ən son olaraq Almata razılaşması zamanı istinad olunan xəritələrə istinad edəsin və burada da o zaman biz də 18-20-ci xəritələrini gündəmə gətiririk ki, yəni bu təkcə Azərbaycanın maraqlarına uyğun deyil, həm də tarixi reallıq baxımından daha ədalətli və daha doğru olandır. Çünki hər iki ölkə özünə əgər 18-20-ci illər cümhuriyyətinin varisi hesab edirsə, o zaman onların sərhədi daxilində də öz fəaliyyətini davam etdirməlidir, varlığını sürdürməlidir. Xəritələrə istinad olunsa, onsuz da dörd kənd bir mənalı şəkildə Azərbaycana qaytarılacaq. Digər dörd kənd, anklav dedikləri kəndlərlə bağlı məsələ də böyük ehtimalla Azərbaycanın xeyrinə həllini tapacaq. Və son günlərdə Ermənistan rəsmilərinin bunu ard-arda etiraf etməsi sizcə nədən xəbər verir? Yəni, Ermənistan cəmiyyətini buna hazırlamağa çalışırlar, yoxsa artıq Azərbaycanla pərdə arxasında bir razılıq əldə olunub və yavaş-yavaş dediyimiz kimi bununla bağlı ilkin rəylərini açıqlayırlar ki, bəli, bu kəndlər əslində Ermənistan ərazisində deyil. Sizin də istinad elədiyiniz kimi Nikol Paşinyanın keçirmiş olduğu sonuncu mətbuat konferansında o əlində bir erməni xəritəsini göstərməsi də məhz Ermənistanın sizin də qeyd elədiyiniz kimi o prosesə hazırlanmasından söhbət gedir. Maraqlı bir detal da dəyərli izləyicilərimizin nəzərinə çatdıraq ki, bugünlərdə erməni mətbuatı Wikipediyanın erməni dilli səhifələrinə axtarış edərkən məlum olur ki, Qazağın həmən o işğal altında olan kəndlərində erməni dilində olan məlumatlar yığışdırılıb, o ərazilərin Azərbaycan ərazilər kimi qeyd edir və məlumatın yenilənmə tarixi də 1 Mart 2024-cü il göstərilir. Və digər bir maraqlı informasiya da yayıldı ki, yenə erməni mediasına istinadən ki, o kəndlərə artıq giriş-çıxış məhdudlaşdırılıb. Bütün bunlar onu göstərir ki, bəli, gizli, belə deyək də, daha doğrusu danışıqlar
tədqiqatlar aparan tərəflər arasında məlumatların konfidensiallığı qorunmaq şərti ilə ciddi müzakirələr gedir. Hətta bu fikri elə Nikol Paşinyan həmin mətbuat konfransında da bildirdi ki, onsuz da danışıqlar prosesində atmosfer kifayət qədər gərgindir, ciddi müzakirələr gedir. Ona görə də bu barədə geniş danışmaq istəmir. Elə o xəritənin göstərilməsi artıq Ermənistan cəmiyyətinin siyasi və psixoloji cəhətdən işğalda olan Azərbaycanın o 8 kəndinin mərhələli sürətdə, ilk mərhələdə 4 sərhəddə bitişik Qazan kəndlərinin, sonrakı mərhələdə isə digər 3 Qazaq istiqamətində bir də Naxçıvan kəndinin işğaldan azad olunması ilə bağlı danışıqların aparılması kimi başa düşmək olar.